Gece yattım, səhər ayıldım, çıxılçalarım tutulubdur, yeriyə bilmirəm. Yoldaşımı çağırdım, yoldaşım mənə kömək elədi. Gəldik Yusif doktorun yanına. Yusif doktor mənə müalicələr elədi. Şükür ki, indi qılçalarımın üstündə dura bilirəm. Artıq qılçalarım şeydən açılıbdır. Mən Yusif doktora təşəkkür eləyirəm. Yusif doktor Azərbaycanda gözəl həkimdir. Mən onun gücünü görmüşdüm, üzün görməmişdim. Gücünə belə deydim. Gözəl doktordur. O yaşamalıdır ki, bizi də yaşatsın. Ona çoxlu-çoxlu təşəkkür eləyirəm. Ölüncə ona minnətdaram. Əllərindən öpürəm. Artıq mən sərbəst yeriyirəm. İşimin gücümü görürəm. Gözəl günlər arzulayıram doktoruma. Gözəl doktordur. Belə doktorlar Azərbaycanda çox olmalıdır. Xəstə bizə ilk dəfə müraciət edəndə kəskin paraparız formasında gəlmişdi. Kəskin polineuropatiyası var idi. Ona Guillain-Barré diagnozu qoyuldu və 5 seans membran plazmaparezi olunandan sonra vəziyyəti xeyli düzəldi. 15 gündə reabilitasiya elədi. İntihal azda xəstənin vəziyyəti tam yaxşıdır. Sərbəst yeriyir və hərəkət edir.